Oktyabr ayının əvvəlində Tayvanlı bir qadın Tayvan Los Angeles reysi ilə uçuş zamanı övladını dünyaya gətirib. Təyyarə artıq ABŞ-ın hava hüzəsində olduğu üçün körpəyə ABŞ vətəndaşlığı verilib. Amma qadın Tayvana deportasiya olunub və övladını ABŞ torpağında dünyaya gətirmək məqsədi ilə hamiləlik barədə yalan danışmaqda ittiham olunur. O, ABŞ-a daxil olmaq üçün hamiləlik haqda yalan danışan yeganə qadın deyil. Martda federal agentlər Cənubi Kaliforniyada analıq turizmi ilə məşğul olduğu, bir sözlə Birləşmiş Ştatlarda övlad dünyaya gətirmək istəyən xarici qadınları səfər xidmətləri ilə təmin etdiyi güman edilən 20 yerdə reyd keçirib. Analıq mehmanxanaları adlanan bu yerlər əsasən 15-50 min dollar məbləğə ödəyən Çinli qadınlara xidmət göstərib. Müstəndiqlər cinayət əməlləri ilə bağlı araşdırmaya davam edərkən, bu qadınların dünyaya gətirəcəyi hər bir uşağın ABŞ vətəndaşı olacağı gözlənilir. Anadan gəlmə vətəndaşlıq ABŞ-da doğulan və ABŞ qanunlarına tabi olan hər bir kəsə aiddir. Yəni, Amerika qanunlarına riayət etməsi tələb olunan hər kəsə. Vəkil James Ho bəzi istinaların olduğunu deyir. Məsələn, bunlara xarici diplomatların uşaqları daxildir. Amma onun sözlərinə görə qanun xarici turistlərə aiddir. Xarici turistlərin uşaqları ABŞ-da dünyaya gəlirsə, onda qanuna müvafiq olaraq onlar ABŞ vətəndaşı olurlar. Lakin hüquq professoru John Eastman qanunun sərf interpretasiya olunduğuna inanır. Onun sözlərinə görə qanundakı əsas söz ABŞ yurisdiksiyasına tabidir. Yəni, sən burada qanunsuz yaşayarsansa, 14-cü düzəlişin təmin etdiyi vətəndaşlıq hüququ avtomatik olaraq sənə şamil olunmur. Ancaq o deyir ki, qısa müddətli ziyarətçilər olaraq Amerikaya uşaq dünyaya gətirmək məqsədi ilə gələn xarici qadınların, nə də onların övladlarının ABŞ-a heç bir sədaqət borcu yoxdur. Onların valideynlərinin ölkələrinə sədaqət borcu var. Bu, doğum turizminin yaranmasına səbəb elə anadan gəlmə vətəndaşlıqla bağlı anlaşılmazlıqdır. Donald Trump və Texaslı senator Ted Cruz daxil olmaqla prezidentliyə bəzi respublikaçı namizədlər anadan gəlmə vətəndaşlığını ləğv etmək istədiklərini deyiblər. Bunun üçün isə konstitusiya dəyişiklik olunmalıdır ki, bu da uzun və çətin bir prosesdir və belə bir dəyişikliyin yaxın gələcəkdə baş vermə ehtimalı da çox aşağıdır. Vaşinqtonda Nəzirə Göyürzadə, Amerikanın səsi.